Mütəmadi pendir yemək istəyi gənc qıza baha başa gəlib. Amerikalı qadın pendir asılılığından müalicə olunmaq üçün reabilitasiya mərkəzinə getməyə qərar verib. Belə ki, Adela Kohab pendirə olan güclü asılılığını 2018-ci ildə hiss edib. Həftədə 5-6 baş pendir yeyib. Bu qeyri-adi asılılıq nəticəsində Adela 20 kilogram çəki alıb. Eyni zamanda o, 5 ay ərzində menstruasiyadan kəsilib və 2-ci tip diabet xəstəliyi riski ilə üzləşib. Qeyd edək ki, Adela müalicə üçün həftədə 6000 dollar ödəyir. Alimlərin sözlərinə görə pendirin tərkibində kazein adlı xüsusi bir protein var və o tiryak effektinə sahib olduğu üçün asılılıq yaradır. Ona görə də pendir istehlakınıza nəzarət etməyiniz vacibdir.